collectively. Bu gün Qarabağ ərazisində tərk silah və reinteqrasiya tədbirləri davam edir. İndi əsas məsələ Qarabağ ərazisində infrastrukturun reinteqrasiyası ilə yanaşı, həm də Qarabağın yerli erməni əhalisinin hüquq və təhlükəsizliyinin Azərbaycanın konstitusiyası, eləcə də ölkəmizin tərəflər çıxdığı beynəlxalq konvensiyalar çərçivəsində təmin olunması və qorunmasıdır. Bunu Atat çadırının çağırışı ilə Polşada insan ölçüsü üzrə Varşava konfransı çərçivəsində keçirilən demokratik təsisatlar mövzusunda birinci panel iclasında Azərbaycanın vətəndaş cəmiyyəti fəal Orxan Amashov deyib. Hazırda reintegrasiya prosesi davam edir və ümid edirik ki, baş verən son hadisələr zamanı Qarabağı tərk edən və özlərini Qarabağ Ermənliləri hesab edən insanlar geri qayıdarax Azərbaycan vətəndaşları olacaqlar. Bu həm Azərbaycan, həm də Ermənistan üçün nəhayət çoxdan gözlənilən sülh müqaviləsinin imzalanması baxımından gözəl imkanlar yaradır. Fundamental azadlıqlar mövzusu üzrə 2-ci panel iclasında çıxış edən Azərbaycanın olan vətəndaş cəmiyyəti fəalı Adnan Hüseyn deyib ki, bu gün biz demokratiya və azadlıq üçün mühüm əhəmiyyət kəsb edən fikir, ifadə, media azadlığı, jurnalistlərin təhlükəsizliyi ilə bağlı məsələlərin həlli barədə danışırıq. Today we tackle an urgent issue. Mediyanın Qarabağla bağlı qərəzli münasibətini Azərbaycanı test edib ittiham etməsi və on illiklər boyu beynəlxalq səviyyədə tanınmış torpaqlarımızın işğalı zamanı üzləşdiyimiz ədalətsizliyə məhəl qoymadığını görmək insanı məyus edir. Bunlar belə bir sual doğurur ki, beynəlxalq ictimaiyyət mediyanı qeyri-dəqiqizliyə qızdırır, yoxsa mediyanın sərsizlikliyinin qurbanıdır? 1990-cı illərin əvvəllərində Qarabağda azərbaycanlıların kütləvi şəkildə qətli edilməsi, şəhərlərin dağıdılması, mədəni irsimizin təhqir olunması kəbir sanlıqlarımızın məhv edilməsi, sərvətlərimizin talan olunması və ciddi ekoloji ziyanla üzləşməyimizlə bağlı faktlara baxmayaraq, yalnız məhdud sayda media qurumunun bu hadisələri obyektiv şəkildə şıqlandırdığını gördük. GHTF-əalı konfrans iştirakçılarını Azərbaycanın şahiz jurnalistləri Siracabov və Məhərrəm İbrahimovun məsəl Erməni separatçıların bastırdıqları minanın qurbanı olduqları, xarici kütləvi informasiya nümayəndələrinin Qarabağda insanların öz evlərindən zorla köçürülməsi və hüquqlarının pozulması hallarına raz gəlmədiklərini təsdiqlədirləri barədə də məlumatlandırılıb. O, həmçinin Azərbaycanın üzləşdiyi qərəzli münasibətin aradan qaldırılmasının zəruriliyini vurğulayıb. Həmin paneldə çıxış Azərbaycandan olan vətəndaş cəmiyyəti fəali Yegəni Haciyeva Ermənistanda medianın vəziyyətindən, həmin ölkədə jurnalistlərin və media fəalının təziq altında olmalarından danışıb. Dəyərli nümayəndəvar məni. Ermənilər sosial mediada feyk səhifə yaradaraq qadınların və uşaqların ölümlə hədələndiyini bildirirdilər. Sonradan erməni rəsmilər bu məlumatlardan Azərbaycan əleyhinə istifadə etməyə başladılar. Hərbi jurnalistika sahəsində çalışanlar hər gün öz həyatlarını risk altına atırlar. Onlar hətta siyasi təqiblərə, onlayn təhdidlərə, təhqirlərə məruz qalırlar. Çox çətin vəziyyətdə çalışan bu insanlar sonradan mina təhlükələri ilə də rastlaşırlar. Andesan Ermeniyası deyəni Hacıev vurğulayıb ki, media qanunvericiliyinin ən önəmli məsələlərindən biri jurnalistlərə təhlükəsiz iş mühitinin təmin edilməsidir. <usurmodusur>